Sentyabrın 6-sında Qəbələ rayonu ərazisində zəlzələ olub. Respublika Seismoloji Xidmət Mərkəzindən verilən məlumata görə, Qəbələdən 24 km şimal-qərbdə baş verən yeraltı təkanlar yerli vaxtla saat 05:45-də qeydə alınıb. Ocağı 10 km dərinlikdə yerləşən zəlzələ episentrdə 4 bal, yaxın yaşayış məntəqələrində isə 3 bala qədər hiss olunub. Anar Kəlbiyev, Bəxtiyar Məmmədov, Azvision TV.